Sağolsuncosa, karşınızın peşkısa, çəpənsiz ölməz kösa. Uşaqlar, gəlin kösanın əlindən tutun da alın. Gəlin, kömək edin, mənim yüzüm çarpmır. Mən gəlmişəm bu gözəl balalarla Novruz bayramında oynamağa, deməyə, gülməyə, şəkər bura yeməyə və ayımı götürüb gelməyə gəlmişəm mən. Mənə söyləmə, hə? Nəyəsə Kösal, sən də gəlmişsin də qoşu, bizim bu gözəl balaların Novruz bayramına bir şənlik qatar. Mənim balaca dostlarım, Novruz bayramınız mübarək olsun deyir. Siz məni...